İndoneziya səfirliyinin təşəbbüsü ilə Dahi Nizaminin Leyli və Məcnun əsərinin motivləri əsasında film çəkilir. İndoneziyanın ölkəmizdəki səfiri Hüsnan bəy Fanani bildirib ki, filmin çəkilməsində məqsəd iki ölkə arasında mədəni əlaqələri genişləndirmək, daha da inkişaf etdirməkdir. Sənin bir hubungan İndoneziyan səfir olaraq təşəbbüs irəli sürdüm ki, necə edə bilərik ki, mədəni əlaqələrimiz daha da yaxınlaşsın. Ağlımıza Dahi Nizaminin Leyli və Məcnun əsəri gəldi. Filmi bu əsərin motivlərinə əsaslanıb çəkirik. Böyük film olacaq və bütün dünyada, xüsusilə Asiya ölkələrində yayılacaq. Leyli və Məcnun rollarını İndoneziyanın çox məşhur aktyorları oynayacaq. Məcnun rolunu oynayan aktyor Rezanın azərbaycanlılara çox oxşadı. Filmin çəkilişlərində iştirak etmək üçün 40 nəfərli heyət İndoneziyadan Bakıya gəlib. Azərbaycanla bağlı olan çəkilişlər Şamaxıda aparılıb. Filmdə yerli aktrisalar da çəkilib. Burada azərbaycanlı ailənin çəkilişlərini eləmək üçün təşkilatçılardan mənə zəng gəldi. Yəni kiçik bir video attım, bəyənildi və məni dəvət elədilər. Mövzu təsirlidir. Leyli Məcnunu yenə deyirəm bəşəri bir əsərdir, hər kəs tanıyır. Ancaq burada Leyli və Məcnun müasir versiyada təqdim olunur. Yəni mənim qızım İndoneziyalını sevir, ancaq həyat yoldaşından ayrılıb, bir evladı da var və o İndoneziyalını sevir və mən də dil bilmirəm, anasıyam, qızın anası və çox qəribə gəlir ki, yəni bu qızı biz İndoneziyalıya verək ya verməyək. Amma elçilik səhnəsin çəkildi və biz qızımızı İndoneziyalıya verdik. Yəni burada məqsəd odur ki, yəni sevginin dini yoxdur. Sənin qaynanan. Ay sağ. Sən mənim kürəkənin. Kürəkən. Ay sağ. Qeyd edək ki, filmin çəkilişləri yaxın aylarda bitəcək. Elnur Rüzəliyev, Ramin İsmailov, ATV Səhər.